Bakı metrosunda polisle sərnişin arasında mübahisə yaranıb. Belə ki, bununla bağlı video görüntü sosial şəbəkələrdə paylaşılıb. Paylaşım edən şəxs hadisəni ötən gün Qaraqarayev stansiyasında baş verdiyini qeyd edib. İddiaya görə metronun Qaraqarayev stansiyasında polislərlə vətəndaşlar arasında gərginlik yaranıb. Video görüntüdə iki polis əməkdaşının sərnişinlərdən birini qatardan çıxarmağa çalışdığı əks olunub. Polisin hansı səbəbdən sərnişinlə mübahisə etməsi və onu qatardan çıxarmağa çalışması isə məlum deyil. İlkin məlumata görə sərnişinin platformada olarkən tibbi maskadan istifadə etmədiyi bildirilib. Polis əməkdaşı ona yaxınlaşaraq profilaktik söhbət aparıb, onun karantin qaydalarına riayət etməsini xahiş edib. Thank you.